6 dənə toyuğun buduna bir onu da böləndə 6-ya eləyir 1 manat 35 qəpik. Deməli bunun popuşunu kəsirik, kəsməmək də olar, amma biz kəsicəyik. Bu hissəsini də çıxartmaq məsləhətdir. Pişəndə həm bunu tutursam elə bir dənə salım milik. Allah bilən ki. Demək olar ki, qaynar suya gedir. Uzağı 30 saniyə ən uzağı. Bunu da biraz qoyduq, dörtlədik, götürürük, qoyuruq obratno protfinə. Protfinin də alt gözü biraz da dur. Mən bunu masaj. Gəl göstərim. Onurğanı nəyə görə belə çıxartmadıq? Bax bu təmas 180 dərəcə. Altı üst qızmaq şərti ilə ventilyasiya oldu rejimi lap bomba. Biz öz sobamızı çoxdan tanıyırıq, dostluq eləyirik. Üstü crisp. Quş kimi qoyaq biraz dincəlsin. Servirovka eləyin, bizimlə qalın. Belə çil sos gəzdirir üstünə, çimdiririk demək olar. Biberuşki, kunjutki. Pekinski yutka yalandır vallahi. 1 manat 50 köpük. Yoxluyum. Didmançıdan tutmuş uşaqlara kimi hamı bəyənəcək.